chew fucks best in. Tamam dostlar, hoş gördük her birinizi. Dostlar, bugün hem gül mürəbbəsi bişiririk, bir de kal əncirin mürəbbəsini bişiririk. Öncə gülləri dəstəliyirik, bax bu uclarında olan ağı kəsirik. Sonra da xırda-xırda doğrayırıq. Salam dostlar, axşamınız xeyir, xoş gördük hər birinizi. Mən rayondan gül yığıb gətirmişəm, bugün gəldim gülü hazırlayırıq. Qabaqcadan gördüyünüz kimi bu ağ yerlərini günəldə edib kəsirik, doğuyuruq, sonra yuyub pişirəcəyik. Ardıcılıqla göstərəcəyik sizə. Mürəbbəsini hazırlamaq üçün bizə lazımdır 3 litr su, 3 kg şəkər, 300 qram gül, bir də 1 çimdik limon duzu. İlk öncə suyu ləyənə tökürəm, şəkər əlavə edirəm. Şirə qaynayana yaxın gül əlavə edirik. Kal əncirdən mürəbbə hazırlayacağım. Uc hissələrini kəsirik. Artıq hazır olur, bişənə yaxın bir qaşıq limon duzu tökürük. Baxın, limon duzu tökən kimi rəngi qızarır. Durduqca da lap möhkəm qızaracaq.
Dostlar, əncir mürəbbəsi pişirmək üçün əncirimiz 1 kilogramdır. 1 litr su tökürəm, 600 gram şəkər. And it gets hers. Yes.
Yarpaq bağlayırıq dostlar. İstəsəz limon, gül, nanə, hamısını belə yarpağın kənarlarına qoyun ki, pisin qoxusu yaxşı olsun deyə. Bir dənə 800 qramlıq bankaya 3 qaşıq çay qaşıq, qaşıq dolu. Hə, ikisini tökdük. İndi birində sonra üstünə tökəcəm. Dostlar, yarpağı qoyanda adətən, misal, mən bunu səhər tezdən yırmışam, axşama qədər biraz yarpaq, floridildən isə ölçüyüb. Onda yarpağı bax bu formada qatlayanda yarpaq yığılmır, qırılmır. Amma təzə-təzə yığıb bağlayanda şax olur, ona görə yarpaq qırılır. Görsünüz, bax yarpaq. Yarpaqları doldurduq. 3 xörək qaşığı. Altdan 1 qaşıq, 1 çay qaşığı, ortada 1 çay qaşığı, üzərindən 1 çay qaşığı. Möhkəm qaynaya-qaynaya suyu tökürük, ağzını bağlayırıq. Bağladıqdan sonra ağzı aşağı çeviririk ki, altdakı duz, altdakı yarpaqlar saralsın. Həm də 2 gün, 3 gün hər gün belə qaldırıb baxacaq ki, tam təmiz, təzə qırışqa olmalıdır qapaq. Yəni, belə baxacaq, əgər su axmırsa da, demək tam ağzı bağlıdır. Nə qədər möhkəm ağzı bağlansa, o qədər yarpağımız qəşək qalar.